bizim Respublikanın Xalq Artisti dostumuz Profesör Məsum İbrahimovla və bir də burada Təyyar Bayramov Respublikanın Əməkdar Artisti, gözəl pedagog. Yəni bizim dördümüzün, Nur müəllimlə bir yerdə bizim dördümüzün bir gəncləşən muğam adlı layihəmiz var. Və bu layihə bilirsiniz ki 6 dəfə keçilibdir və təşəkkürümüzü bildiririk. Hal-hazırda Beynəlxalq Muğam mərkəzindəyik. Rəhbərliyi şəxsən xalq artisti Murad Hüseynova. Biz inşallah, mən buradan bütün muğam sevərləri, əziz dostlar, gəlin gənclərə, gəncliyimizə fevral ayının 3-də dəstək olaq. Şeyi də qeyd edeyim ki, ənənəvi olaraq Mədəniyyət Kanalı həmişə musiqi sevərlərin, ciddi musiqi ilə təbliğ eləyən ifasların həmişə yanındadır. O cümlədən bizim tədbirdə Mədəniyyət Kanalı ilə çəkiləcək. Həmişə onu deyim ki, Beynəlxalq Muğam Mərkəzi ilə yanaşı Azərbaycan Milli Konservatoriyasının, yəni, dirəcə layihədir. Çox gözəl, biz uğurlar arzulayırıq.